Xalq artisti Rəya Ayxan Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təxribatla bağlı paylaşım edib. Əvvəlcə kanalıma abunə olmağa və videonu bəyənməyi unutmayın. Milli Az olaya istinadən xəbər verir ki, bu haqqda sənətçi Instagramda status yerləşdirib. Estrada ulduzu şəhid olan hərbiçilərimizə görə kədərli olduğunu dilə gətirib. İndi xəbər tutdum, çox ağırdır. Laçın rayonu istiqamətində gərginlik yaranıb. Hərbiçilərimiz şəhid olub. Yaralılarımız var. Allah əsgərlərimizə güc versin. Başın sağ olsun Azərbaycan. Qeyd edək ki, düşmənin axşam saatlarında törətdiyi təxribat nəticəsində hərbi qulluqçularımız şəhid olub. Hazırda sərhəddə gərginlik davam edir.